olaraq Aksəfar rayonunda gülüş təşkil edilib. Gülüş iştirakçıları əvvəlcə ümumilli liderimiz Heydər Əliyevin heykəli önünə tərcə zəklər düzüb xatirəsini dərin ehtiramla yad ediblər. Çeşişli dağ dövlət tarix mədəniyyət qoruğunun əri iştirak edib. Yürüşdə 44 günlü qələbə münasibəti ilə 44 ədəd Azərbaycanın üçrəngli bayrağına bəzənmiş avtomobil karvanı Aqstafa şəhər Heydər Əliyev mərkəzinin qarşısından Gürcüstan Respublika elçisi ilə həmsərəd bölgədə yerləşən Keçişçi Dağ Dövlət Tarix Mədəniyyət Toruğu istiqamətində hərəkət edib. Yol boyu yerli sakinlər avtomobil karvanını alqışlar ilə qarşılayıb. Keçişçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunda təşkil edilən bayram tədbirində öncə şəhidlərimizin xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Tədbirdə çıxış edən Keçişçi dövlət tarix mədəniyyət qoruğunun direktoru Musa Musaquliyev və digər natiqlər şəhidlərimizin qanı bahasına başa gələn qələbəmizin sevinclə danışıblar. Zəfər gününə bağlı ölkənin bütün regionlarında bununla bağlı tədbirlər keçirilir. Kəsilə Ağdola Tarix Mədəniyyət Qoruqu olaraq biz də bu tədbirlərə qoşulmuşuq. Mədəniyyət Nazirinin təşəbbüsü ilə Aqsu Azərbaycan dövlətinin köməyiylə e, Kəşdağ yerli mərkəzindən Kəşdağ marşla konfessiyaya yürüş təşkil etmişik. Maşın çarpanı yürüşə şirəmişik. Yürüşdə məqsəd nədir? E, əsas məqsədən biri odur ki, bizim 44 günlük mübarizədə zəfər çalmışdı. Fəvuz zəfər gününə qədər qoyuq arasına maşın çarpanı barələrlə bu yürüşdə iştirak edən bizim qəzilərimizdir, şəhid ailələridir, könüllülərdir və bununla yanaşı biz burada indi ağaclaşma kampaniyasıdır. Bizim Axıtabad şəhidlərimizin xatirəsinə indi biz hal-hazırda ağaclaşma kampaniyası başladırıq. Bütün e, Azərbaycanın regionlarında olduğu kimi Axıtabad da bu tarixi məkanın e, yanında cənab prezidentin adına verilmiş İlham Əliyev adına yüksəkliyə e, bir yürüş təşkil edilmişdir. Cəmaət, yəni xalq öz sevincinin bununla bildirir. Bayramımız mübarək. Biz də sevinç içindəyik. Bu <coughs> bu bayram bütün Azərbaycan xalqı üçün mübarək olsun. Mənim üçün sevinci haldır ki, bu gün Aksufa şəhərindən Keçici Dağ Dövlət Qoruğuna Zəfər bayramı ilə əlaqədar olaraq mən də iştirak edirəm qeyd edək ki günün birinci yarısına rəkdavam edən bayram tədbirində vətənpərvərlik mövzusunda şeirlər söylənilib, musiqi ilə səsləndirilib. Sonda yürüş iştirakçıları Aqşafa şəhidlərinin xatirəsinə Çeşlişçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində ağac əkmə aksiyası həyata keçirib. Əraziyə 100-dən artıq müxtəlif piniklər basdırılıb. Qurban Vidayadəoğlu, Ayşə Məmmədli, Camran Əsciparalı, Rüfət Dağiyev, Dünya TV. Qusarda Zəfər bayramı və dövlət